Mənim bu ilkin baxış idi. Mahiyyət üzrə onsuz da bu gün heç nə həll olunması deyildi. Heç bir sübut və ya digər deməli, icra olmadı. Əsas məsələ həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə bağlı müdafiə tərəfinin vəsatəti idi. Vəkil İsa Naşirov həm Eminə, həm Əbnana həbs qəti imkan tədbirinin girova dəyişdirilməsini təklif etdi. Hərəsinə 5000 manat məhkəmənin depozitinə köçürməklə girov məbləği də təklif etdi. Eyni zamanda məhkəməyə bildirdi ki, məhkəmənin əlavə hər hansı bir şərti də qəbul etməyə hazırdılar ki, tək ki uşaqlar həbs qəti imkan tədbiri dəyişdirsin və onlar azadlığa buraxılsın. Bundan sonra məhkəmə heyəti müşavirə otağına keçdi. Təxminən 15 dəqiqədən sonra qayıtdı. İlan elədi ki, vəsatət təmin olunmur, yəni həbs qəti imkan tədbiri qüvvədə saxlanılır və iş üzrə icraatın əsas iclası deməli, yanvarın 8-nə saat 11-ə təyin olunur.